Salam, hər vaxtınız xeyir olsun. Deməli, Hafiz müəllimin kitabından 57 nömrəli məsələnin həlli istənilibdir. Deməli, burada deyir ki, aralarındakı məsafə 480 km olan iki şəhərdən eyni zamanda qarşı-qarşıya iki avtobus yola düşdü. Deməli, bir yolun var. Bu yolun uzunluğu 480 km-dir. 480. Qarşı qarşıya iki avtobus yola düşüb, biri buradan, biri də buradan gəlir. Eyni zamanda yola düşüblər. Birinci avtobus 5V, ikinci avtobus 3V sürəti ilə hərəkət edir. Bunun sürəti 5V-dir. Bunun sürəti 3V-dir. Deyir ki, hərəkət edərək 6 saat sonra görüşdülərsə, ikinci avtobusun sürətini tapın. 6 saatə görüşüblər. İkisi bir yerdə qarşılıqlı şəkildə gəlirlər. Onda bunların sürətlərinin cəmi neçədir? 5V ilə 3V-ni toplayıram. Bax, bununla bunu toplayıram. Neçə eləyir? 8V. Bildim ki, ikisi bir saata 8V qədər yol gedir. Bəs mən bilirəm ki, bunlar neçə saatdan sonra görüşdülər? 6 saatdan. Onu 480-i böləcəm 6-ya. Bərabərdir. 48, 6-ya 8. Bu da 0 gəldi yanına. Deməli, ikisinin birlikdə sürəti saatda 80 km-dir. Onda bunların sürətlərinin cəmi neçə idi? 8V. Deməli, 8V. 8V bərabərdir 80-ə. Onda 1V neçədir? V bərabərdir. 80-i bölürük 8-ə 10. Aha. İndi birinci avtobusumuzun sürəti olacaq 5 vurulsun 10 50. İkinci avtobusumuzun sürəti olacaq 3 vurulsun 10 30. Bizdən hansının sürətini soruşur? İkinci avtobusun sürətini tapın. Deməli cavabımız olacaq A variantı. 58 nömrəli məsələyə iki məntəqədən sürətləri 13 və 17 km saatda 13 və 17 km olan iki velosipedçi eyni zamanda qarşı-qarşıya hərəkətə başladı. Bunlar da qarşı-qarşıya gəlirlər. 2 saat sonra onlar arasındakı məsafə 7 km oldu. Məntəqələr arasındakı məsafəni tapın. Asan məsələdir. Bax, 2 saata bu nə qədər gedəcək 13? Bəs bu nə qədər gedəcək? Bağışlayın, 2 saata bu nə qədər gedəcək? 13 vur 2 qədər. Bax, bir məntəqəm var. Buradan gəlir 13 ilə gəlir. 1 saata 13 gedirsə 2 saata 13 vur 2 gedəcəkdir. Bu da bu tərəfdən gəlir. Neçə ilə gedir? 17 ilə. 1 saata 17 gedirsə 2 saata nə qədər gedəcək? 17 vur 2. Bunlar görüşüblər? Yox, görüşməyiblər. Aralarında 7 km məsafə qalıb. Deməli, bax, buradan da bura gəliblər, burada 7 qalıb. Onda bax, burayla bu məntəqələr olsun da tutaq ki. Arasında məsafə neçədir? 13-ü vururam 2-yə, 26. Üstə gələk, bu arada qalan məsafə 7. Bir də üstə gələk, 17-ni vururam 2-yə, eləyir 34. Baxım, görüm neçə eləyir. 34-dən 26, 60, bu da 7, 67. Cavabımız olur Y variantı. İndi baxırıq bu məsələyə. Aralarındakı məsafə 463 km olan iki məntəqədən. Deməli, bir məntəqəmiz var, məsafə 463 km-dir. Bunu bilirik. İndi deyir, qarşı-qarşıya iki avtomobil yola düşüb. Yenə də bir buradan, bir də buradan gəlir. 5 saatdan sonra avtomobillər arasında qalan məsafə 43 km olub. Biri bura çatıb, biri bura çatıb. Burada qalıb 43 km. Görüşə bilməyiblər. Avtomobillərdən birinin sürəti 34-dür. Aha, tutaq ki, bu 34-lə gedirmiş. Və bizə deyir ki, 5 saatdan sonra bunlar arasında 43 qalıb. Onda 5 saata buna qədər gedib. 34-ü vururam neçəyə? 5-ə. 35-im 150, 45-im 20. Bu deyir 170 km. Deməli, birinci avtomobil bu məsafənin 170 km-in gedib. Arada da hələ 43 var idi. Ümumi yolda 463 idi. Onda 463-dən çıxmalıyam. Neçəni? 170-i, bir də 43-ü. Bir dəfəlik topluyum 213-ü. 213-ü çıxıram. Qalır burada 0, 6-dan 1, 5, 4-dən 2, 2. 250 km qaldı. Deməli, bu 250-ni də buradan gedibdir. Neçə saata gedib? 5 saat. Onda bunu bölürəm 5-ə, düşür 50. Deməli, ikinci avtomobilin sürəti, digər avtomobilin sürəti saatda 50-dir. Cavabımız olur onda D variantı. Bax, 60 nömrəli məsələyə. Məndən bu məsələlərin həlli istənilir və ona görə bunları yazıram. Deyir ki, eyni zaman C və D məntəqələrindən qarşı-qarşıya hərəkət edən avtomobillərdən birinin sürəti 75-dir. Aha, eyni zamanda hərəkətə başlayıblar.
karşı karşıya hareket edildiler. Birinde sürati 75'ti. Aha. 4 saatten sonra avtomobiller arasında mesafe 57 kilometre oldu. Demek 4 saat bu yolda olubdu. Her ikisi olubdu. Biz de eyni zamanda harekete başlayıblar. 4 saate buna kadar gelip 75 vur 4 beraberdi. 74'ün 280, 54'ün de 20. O da elədi 300. Deməli, birinci avtomobil 300 kilometr gedibdi. Buradan çıxan gedibdi. C ve D məntəqələri arasındakı məsafə, elə burada bu C deyək, bu C idi, bu da D idi. Aha. C ve D məntəqələri arasındakı məsafə 593 kilometr olarsa, o bir avtomobilin sürətini tapın. Hələ bak görüşməyiblər de 57 qalıbdır. Deməli 593'ten çıxmalıyıq. Həm 300'ü bu birincinin getdiyi yolu, həm də arada qalan məsafəni. Deməli çıxıram 357'ni. Bərabərdir. 13'ten 7, 6. Burada 8 qaldı. 8'den 5, 3. Aha, burada da 5 vardı. 5'ten 3, 2. Oldu 236. Və bu 236'nı neçə saata gedib? Bu ikinci avtomobilin bu tərəfdən çıxan 4 saata. Onda 236'nı da böləm 4'e. 236 böl 4. Bərabərdir. 23-4'e 5 dəfə. Burada qaldı 3. 36'da 4'e 9 dəfə. Oldu neçə? 59. Bunun üstündə yazıqlarım görək. Bu da 59 var idi mi? Bizdən... Hə, bu de burada. Hə, buydu. 59. Deməli cavabımız olur D variantı. 63'ün izahını soruşmuşuz. Aralarındakı məsafə 420 kilometr olan iki məntəqədə eyni zamanda qarşı qarşıya minik və yük avtomobili yola düşdü. Mini avtomobilin sürəti 87, yük avtomobilin sürəti 72'dir. Aha. Neçə saatdan sonra avtomobillər arasında qalan məsafə 102 kilometr olacaq. Deməli ikisi bir saata nə qədər gedir? Topluyuruq 87 ilə 102-ni. Topluyuq elə burada 7 ilə 2 9, 7 ilə 8 15. İkisinin birlikdə sürəti, ay buradan götürüm qələmi. İkisinin birlikdə sürəti 159 kilometr. Yəni bir saata ikisi 159 kilometr gedir. Sonra deyir, onlar arasındakı məsafə 102 qalsın. Cəmi neçə idi? 402. Deməli 159 neçə saatdan sonra bilmirəm. Elə yerim azdır deyə bu şəkildə yazacağam. Tutaq ki 2 saatdan sonra neçə kilometr getməlidirlər? 420-dən 72 az. Yəni 420-dən 72-ni çıxmalıyam. 420 çıx 72. Deməli buradan olacaq x. Ay buradan x bərabərdir. 20 çıxdıq, sonra 50 çıxdıq, qaldı 350, sonra da 2 çıxdıq, qaldı 348. 348 böl. Ay x-in əmsalı. O neçədir? 159. Böl 159-a. Aha. Buradan alalım x bərabərdir. Yəqin 2 dəfə olar. Yoxlayalım. 200. 2 dəfə 9, 18 yazıq bir yadda. 2 dəfə 5-in 10. Deyəsəm, ben burada çıxanda səhv eləmişim. 420-dən arada qalan məsafəni. Neçəni çıxmalıydım? Arada qalan məsafə 102 idi. Burada 102-ni çıxmalıydım. Qoy onu mən pozum. Ben burada çaşıb 420-dən sürəti çıxmışam. Bu ekran qaranlıq görsənir. 102-ni çıxmalıyam. Çünki arada qalan məsafə 102 olmalıydı. Çıxıram 102-ni. Aha. Onda x vurulsun 159 neçəyə bərabər olur? 420-dən 102-ni çıxanda. 400-dən 100 çıxdıq, qaldı 300. 320, 320-dən də 2-ni çıxanda olur 318. Aha. Deməli biz 318-i bölməliyik 159-a. Onda x bərabərdir. 318-i 159-a böləndə düşür 2. Deməli cavabımız olur B variantı. Sıramızda buydu. Bir qatar saatte 60 km sürətlə 240 km yol getdi. Aha. Onda 240 km özümüz üçün tapa bilərik burada. Neçə saata getdi? 240-ı. Bəlkə də məsələnin şərtində lazım olmayacaq. Amma əvvəlcədən oxuyan kimi bunu düşünürük də. 240-ı bölürük 60-a. 24, 6-ya 4 dəfə. Deməli bu məsafəni 4 saata gedib. Bunu ilə belə tapdıq. Bu qatar yola çıxarkən buna qarşı başqa bir qatar saatda 70 km sürətlə hərəkətə başladı. Buna qarşı deyəndə qabaq-qabağa gəlirlər. Yola çıxarkən, yəni o da bundan eyni vaxtda.
ve müəyyən bir nöqtədə görüşdülər. Qatarlar arasında ilk öncə nə qədər məsafə vardı? Biz bildik ki, bu 240 kilometr keçib, deməli zamana heç ehtiyacımız yox imiş. Yoxsa var imiş, hə? Bilməliyik ki, ikinci qatarda neçə saat yol gedib, bu 70-dən çıxar neçə saat yol gedibdi. Demir ki, o çıxarkən bu da buna qarşı yola düşdü. Deməli, o da 4 saat gedib və nə qədər gedib? Saatda 70 kilometr. Onda 70-i də vururam 4-də ki, görüm ikinci qatar neçə kilometr gedib. Bu deyilir 280 kilometr. İndi bizə deyir ki, onlar qatarlar arasında ilk öncə nə qədər məsafə var idi? Yəni, yola düşməmişdən əvvəl. Buradan yola düşənə qədər. Bu, birinci 240 getmişdi, ikinci 280 getmişdi. Gəldilər, görüşdülər. Adi, görüşüblər. Görüşdülər. Deməli, nə qədər məsafə oldu? 240-dan 280-i topluyuruq. 200-200, 400, 40-dan da 80-120, 120 ilə də 400 elədi, 520. Deməli, cavabımız olur Y variantı. Nəhayət istənilmiş məsələlərdən sonuncusudur bu. Aralarındakı məsafə 920 km olan iki şəhərdən eyni zamanda qarşı-qarşıya iki avtomobil yola düşdü. Deməli, bu bizim şəhərlərimiz. Arasındakı məsafə nə qədər? 920. Demək olar ki, bunlar hamısı eyni tip məsələ oldu elə. Qarşı-qarşıya yola düşüblər. Biri buradan gəlir, biri də buradan gəlir. Avtomobillərdən birinin sürəti saatda 103 km-dir. Bu olsun 103. Aha. 103 km. O birinin sürəti isə aha, saniyədə 35 metrdir. 4 saatdan sonra avtomobillər arasındakı məsafə neçə kilometr olacaq? Artıq mən bunu bir neçə dəfə elədim deyə yadımda qaldı. Metr böl saniyədən kilometr böl saata keçmək üçün 3.6-ya vurmaq lazımdır. Mən o birisi dərsimdə demişdim onu necə tapırıq. Da burada deməyəcəm. Sadəcə 35-i vururam 3.6-ya. O metr böl saniyədən kilometrə keçmək üçün. Bu da neçə eləyir? İndi hesablayaq. Bu da eləyir 126 km. Deməli, bunun sürəti saatda 126 km-dir. Bununki 103-dür. Neçə saatdan sonra görüşüblər? 4 saatdan sonra. Onda 103 ilə 126-nı topluyuruq. 200, 229 eləyir 229. Və bunu vururuq neçəyə? 4-ə. Sürətlərinin cəmidir. Bərabərdir. 9 dəfə 4-ün 36, 6 yazaq 3 yadda. 4 dəfə 2-nin 8, 3-də yadda, 11, 1 yazaq 1 yadda, 8, 1-də yadda 9. Elədi 916 km. Görək, cavabda elə bir şey varmı? 4 saatdan sonra avtomobillər arasındakı məsafə neçə kilometr olacaq? Ha, sualımız başqaydı. Sualımız ki, aralarındakı məsafə nə qədər olacaq? İndi biz tapdıq ki, 4 saata bunlar 916 gedəcəklər. Amma arada məsafə nə qədər idi? 920. Deməli, hələ görüşməyiblər. Görüşməyə nə qədər qalıb? 916-nı çıxıram. 920-dən çıxıram 916-nı, bərabər olur 4. Birinci sifə gedən uşaq kimi bərbat gündə yazıram, bağışlayın buna görə. Deməli, cavabımız olur C variantı. Sifə gedən uşaqlar sifdə qələm tutanda çətinlik çəkdiyinə görə deyirəm. Təbii ki, onlar sonradan çox gözəl yazırlar.